Değerli vətənlər, əziz izləyicilər, bugün yenidən İlham müəllimin qonağıyıq. İlham müəllimlə müsahib olmaq bizim üçün hər zaman önəmlidir. Çünki ən azından ömrünün böyük bir hissəsini təhsilə sərf etmiş bir insan kimi onunla təhsilin problemlərini qaldırmaq və bu problemlərin yaranma səbəblərini araşdırmaq çox maraqlıdır. Hərdən mənə sual verirlər ki, niyə məhz ən çox təhsillə bağlı. Ümumiyyətlə, təhsil olmayan bir məmləkətin sonunun olmamasını hər kəs bilir. Və buna görə də bütün yaraların sağalma ehtimalı varsa, amma təhsildən bu uzun müddət davam edəcək bir problemə çevriləcəksə, təbii ki, biz bunun qarşılığını almağı bacarmalıyıq. Elə İlham müəllimlə də həm söhbət olub, bu problemlərin həll istiqamətində yollar axtarmaqda davam edir. İlham müəllim, yəni ötən müraciətləriniz də var və bu gün də bizi dəvət etmişsiniz. İndi yəni nə ilə bağlıdır? Hansı problemlərin qaldırılması ilə yəni bəli, bizə müraciətləriniz çox, var? Çox sağ olun, Mətləb müəllim. Çox gözəl vurğuladınız. Təhsili olmayan məmləkətdə heç nə gözləmək olmaz. Doğru. Çünki həqiqi mənada ölkədə təhsil böyük bir məna daşıyır. Bütün, çünki balalarımız, özümüz, hamımız təhsilin hesabına gəlib bu günərə çıxmışıq. Təhsil doğrudan da dövlətin gələcəyidir. Təhsilsiz dövləti də təsəvvür eləmək qeyri-mümkündür. İndi mən sizə bir günləri onu deyim ki, dəfələrlə bunu vurğulamışıq. Azərbaycanda təhsil hazırki devirdə çox acınacaqlı bir vəziyyətdədir. Çox dəhşətli bir vəziyyətdədir. İndi siz görün, sizə bir gün mən faktlarla nəyi açıqlayacağım və bunun görülmə tədbirlərini də deyəcəyim. İndi siz təsəvvür edin ki, bax, dəfələrlə demişik ki, Emin Əmrullayev 12-13 regionala rəis qoyub, hamısı qeyri-peşəkar, qeyri-iqtisadçı adamları gətirib təhsilin başına otursunuz. Siz təsəvvür edin ki, o cümlədən ən Gəncə Basar zonasında Gəncə Daşkəsən, mən keçən səfər dedim, əslində Gəncə Başkəsən regional təhsil rəisi, yenə iqtisadçı, mühasib gətirib Anar Qədəməliyevi otursturdu. Yaxşı, bax bunu qəbul elədik. Deyək ki, idarəçilikdir, qoydu ki, sən bunu burada təhsilə müdürlük elə. İndi mən sizə sual verirəm. Bəs bu necə olur ki, bu adamda Gəncə özgür nə qədər özün arxeyindir ki, nə qədər cəzasızlıq şəraitində özünü hiss edir ki, heç nədən qorxmur, çəkinmir. Nədər ki, naziri deyən kimi. Deməli, bu adam özünün yanına mavin gətirdi. Regional təhsil idarəsinin mavini. Özünün yaxın qohumu, yaxın dostu, Rövşən Kərimovazında bir nəfəri. Akses Baytdan gətirdi. Bu da bankçisidir. Bunun həm də qohumluq əlaqələri var. Bunun anası da 8 nömrəli məktəbdə müəllimədir. Kamalə müəllimə. Hansı ki, bir müddət, 1-2 ay orada onu direktorə qoydu. Müvəqqəti direktorə qoydu. O 1-2 ayda da həmin qadın məktəbi də dağıtdı. Sözüm onunla deyil. Ən yaxın qohumudur, bankçisi. Bu iki, üçüncüsü, bu adam ümumi regional təhsilat idarəsinin rəisi, yenə 10 il özündən bir sinifdə oxumuş, həmin oğlanda da Elnurdu. Elnur adında bir oğlanı bankçisidir. Baytdan gətirdi, qoydu, regional təhsil idarəsinin şöbə müdürü. Siz təsəvvür edin, o da bankçisi. Ondan sonra bu adam Sorosda bir yerdə oxumuş, bir yerdə böyümüş, deməli, Cəfərov Elmir adında bir nəfəri bankçisidir. Vaxtı ilə o da bankda işləyib, bir il bundan qabaq onu 2 nömrəli peşə məktəbinə direktor qoydu. İndi də bir ildən sonra onu qoydu Daşkəsənə təhsilə müdür. Dedim, mən başa düşə bilmirəm.
Bura bank idarəsidir, yoxsa təhsil idarəsidir. Təhsildə də özünün yerlisi, Gədəbəyli həm yerlisi olan, deməli, Babayev Sadiq. O da bankdan gəlib. Bunların hamısı bank işçisidir. Bir nəfər də dediyim kimi öz sinif yoldaşını, o da o məişət pozğunluğu, onu da Göygöl rayonuna təhsilə müdür qoydu. Bir nəfər gənə öz yaxın dostunu, maşın alverçisini də Göronqoya təhsilə müdür qoydu. Yəni, bilsiz nətə çıxır. Bu Gəncəbasar təhsilini bir növ özəlləşdirir. Mən başa düşə bilmirəm. Bu idarə dostluq şarjıdır. Bura hamısının dostlarını yığasan, bura hamısı qohum əqrabanı yığasan. Yaxşı, cənab prezident dəfələrlə ölkə prezidenti kimi çıxışında deyir ki, mən məmurları mən təyin edirəm, mən də onların pis hərəkətlərini işləndə mən də onları azad edirəm. Və mən onlarla o vaxtı xeyir bərəkət güdürəm ki, onlar öz yaxşı işlərindən, xeyrxalq işlərindən tanısınlar. Daha axmaq-axmaq işlərindən yox. Bunu cənab prezident özü deyir. Bunlar, indi siz təsəvvür edin ki, mən bir asaqqal kimi, bir qocaman təhsil etsi kimi mən bunu deyə bilərəm. Əvvəlan, deyə bilərəm ki, necə ki, təhsil naziri mənimlə görüşdə dedi ki, mən heç kəsindən qorxmuram, hara istəyirsən yaz, kime istəyirsən yaz, mənim heç nədən qorxum yoxdur. Həmin sözləri də Anar Qədməliyev Gəncədə deyir. Hamı deyir ki, mən heç kimlə qorxmuram. Əksinə, hamı mənim nazirimlə qorxur. İndi mən başa düşə bilmirəm. Bu Anar Emin Əmrullayev kimdir? Mən isə Emin Əmrullayevə dedim ki, mən bir nəfərə yazıram. O da cənab prezidentə. Söndü ki, məclisə təkrar edirəm. Mən heç kimlə qorxmuram. Yəni, mən prezidentdən də qorxmuram. Mən necə bunu nətər qəbul edirəm? Mən belə bir şeyi ancaq tərbiyyəsizlik kimi qəbul edirəm. Bu tərbiyyəsizlikdir. Vətəndaşa, heç mən müəllimliyimi də qoyuram qırağı, aqsaqqalılığı da qoyuram qırağı. Nazir vətəndaşa deməz ki, hara istəyirsən yaz, mən heç kimlə qorxmuram. Vətəndaşı borcudur ki, başa salsın ki, bax, bir olur. Müəllim, budur. Mən sənə sual verirəm. Mən sənə sual verdim ki, 3 əməkdar müəllimdən nətər oldu? 2 nəfəri Valeh müəllimlə mən çıxardım, Bəhram İmranovu 7 dəfə müqavilə bağlayıb saxlayırsan. Sən nə qardın? Anar Qədməliyevə dedin ki, Anar Qədməliyev. Bu dəfə onu da çıxar. Kişi kimi də söz verdin, amma sözünü əməl eləmədin. Məsələ nə deyim? Amma gənə saxladın. Niyə? Çünki marağınız var. Puldan keçən misiniz? İndi yaxşı, keçən il yox idi. 65 yaş tamam olan məktəb direktorları. Bu il əlavə 3 məktəb direktorları da. Adi məktəb direktorları. Bir ildə saxlayırsan. Yenə əmək müqaviləsi bağlayıb, artıq ikinci dəfədir. Müqavilə bağlayıb gələ saxladılar. Və xeyir ola. Bu problemin kökü nədir? Nədən məsələn bu məktəb direktorları? Bunlar əvəz edilməzdilər, yoxsa ümumiyyətlə o aparıcılıq qabiliyyətləri yüksəkdir, yox elə ərəli, yərəli, zülyat riskidir. Heç bir aparıcılıq qabiliyyəti zadı yoxdur. Maraqlı budur ki, mətləb müəllim, bax, bütün Azərbaycan məmləkəti, xalqı, milləti mənə işsin. Maraqlı budur ki, qanundur. Qanun, bir qanun olar. 65 yaş tamamdır, qardaş, əlimizi sıxaq, çıxaq gedək. Bu nə deməkdir ki, birini saxlayırsan, birini yola salırsan. 65 yaşdan əməkdar müəllim məni çıxardırsan, amma 80 yaş, 75 yaş, 85 yaşlı adamları saxlayırsan. Bu xeyr olur, da adama sual verərlər. Bunu nə məqsəd güdürsən? İndi mən sizə bir şey deyim. Aprel, oktyabrın 12-sində ölkənin baş prokuroru Kamran Əliyev, mənim hörmət etdiyim şəxsiyyət, Gəncə şəhərinə gəlir, vətəndaşlarla görüşər. Mən həmin görüşə yazılmışam. Tək mən yox. Bir nömrəli məktəbin direktoru Mətanət müəllimə də yazılıb. 44 nömrəli məktəbin direktoru Kniyaz müəllim də yazılıb ki, biz Anar Qədməliyevin elədiyi qanunsuzluqları, elədiyi cinayətləri bir-bir
hamısını Cənab Baş Prokurora danışaq. Ki bunun haqqında həqiqi təsirli tədbirlər görülməlidir. Görək bu kimə arxeyin olub? Kimə güvənir ki, deyir mən heç kimlə qorxmuram. Həm bu deyir, həm naziri deyir. Mən də ölkədə açıq deyirəm. Ölkə prezidentindən yüksək, ölkə prezidentindən güclü, ölkə prezidentindən böyük adam tanımıram. Əgər bunlar bunu deyirlərsə, bunlar, mən burada daha başqa bir nə görə bilərəm? Özü də bu yaxınlarda, deməli, saatlərdə, müxtəlif saatlərdə, xüsusən belə bir saat var. Aspolitika.info. Bu saytdə yazıldı ki, həqiqətən məlum oldu ki, Emin Əmrullayevdə, George Soros'un əli ilə Amerikaya gedib, Soros, qatı Sorosçudur. Ona görə də bu Sorosçular hamısı bir-birinə dayaqdır və ölkəni bunlar sarıyıblar. İndi fikir verin. Deməli, bu Daşkəsənə göndərdiyi Elmir Cəfərov, deputat, Müşfiq Cəfərovun əmsi oldu, mənə məlum oldu. Müşfiq Cəfərov da, nə olsun deputatdır, o da Gəncədə bir yerdə, Anar Qədiməliyevdən bir yerdə Soros oxuyublar. Hamısı bir yerdə oxuyublar. Elmir Cəfərov da Soros oxuyubdur. İndi Müşfiq Cəfərovun həyat yoldaşıdır, Müsalə xanımı, gətirib qoyubdur regionalda təhsil nazirliyi ilə koordinator və qəbul şöbəsinin müdürü. Yaxşı, bura nə deməkdir bu? Deməli, sən dostbazlıq, qohumbazlıq şəraitində səni deməli təsir maraqlandırmır. Ancaq səni bu işlər maraqlandırır. İndi eyni zamanda mətləfələrdən demişik, Samuq rayonuna ki, təyin elədiyi ki, Nurlana Həsənova var. Bu gün məktəbdən, bir məktəbdən mənə məlumat verirlər ki, Qaraqaşlı məktəbidir. Samuq rayonunda Qaraqaşlı kəndi kət məktəbində siz təsəvvür edin ki, mənə məlumat verirlər ki, deməli həmin məktəbdə tarix dərsləri var, 30 saat dərsə yaxın, amma vakanta vermirlər. Nə var, nə var ki, Nurlan hanım mavini var, Vüsal adında. Deyir ki, ora vakanta verməyin, bizim yaxın adam var, onu qoyacaq. Nurlan hanım özünün qardaşı arvadı, doğma qardaşının arvadı, Leyl adında qadındır. Şahmat məktəbində müəllim gedir adı, amma məktəbə gedmir. Şahmat məktəbində onu tanımırlar. Ondan sonra, indi həbs elədilər. Bu adamın qardaşının biri polis idi. Adam vurmağına görə, öldürməyinə görə bir müddət azadlıqda gəzdi, sonra həbs elədilər. İndi sən təsəvvür elə ki, azadlıqda gəzdiyi devirdə Nurlana təsəvvür edin. Mari müdürü olduğu təqdirdə bax şəkilləri bir-bir putana. Bu adam həbs edilir. Cinayət nə ilə bağlı cinayət çıxdı? Gəncə şəhərində 20 növlə məhkəmənin qabağında bir mənləməni maşınla vurub öldürdü. İndi siz də bu şəkil. Bax bu bir şəkil. Bax bu bir şəkil. Məktəbdədə bularamız. Bəli. İndi siz təsəvvür edin ki, bax bu da bir şəkil. Siz təsəvvür edin ki, bu adamı göndərib bütün Samuq rayon məktəblərində jurnal yoxlamağa. Bunun başı işləyir yoxsa yox? Bunun qardaşı, işdən qovulmuş qardaşı, indiki həbsdə olan polis qardaşı gedib məktəblərdə jurnal yoxluyur. Gəl görək, Anad Qədməliyim, sən buna nə elədin? Sən buna nə cəza verdin? Hələ üstəlik Fransada yaşayan İsmailova, Məsmə Arzuman qızına aylardan 7-8 ay maaş yazılıb, onu da bilən kimi güya Fransadan o adam ərzə göndərdi, onu işdən çıxartdınız. Elə döyür. Təsəvvərçi yazılan. Və pullar hara getdi. Və eyni zamanda nə tədqiq Gəncədə 13 növləli məktəb kimi. Bir il müəllimə Bakıda oğluna adına pul yazılıb, bunu biz təsdiq elədik, sübut elədik. Amma buna baxmayaraq, yenə də onu heç bir cəza görmədi. Deməli, nəyə görə? Deməli, bu adamlar məktəb direktorinin qiymətini qaldırıblar Gəncə basarda 30-40 minə. 30-40 min pulunu ver, səni gətirib qoyurlar məktəb direktoru. Necə ki, bir nömrəli məktəbin
Ya məktəbdə məktəbin direktorlarını hansı ki bütün şəhər danışır. Mən danışmıram. Bütün şəhərdir. 45 min pul alıb birinə ki səni mətanət müəllimənin yerinə qoyacaq. Elə ona görə də mətanət müəlliməni özünü öldürmə dərəcəsinə çatdırıb. Bu sübut olundu. Bu indi Göygöl rayon prokuroru çox ədalətli adam deyil qar müəllim. Yəqin ki, indi bu məsələ açılacaq. Burada deməli sübut olundu bu adam. Həkimlərin səy nəticəsində həyata qaytarıldı. Əslində Anar Qədiməliyevə 5 ildən cinayət məcəlləsinə görə 5 ildən 7 ilə iş düşür. 125-ci maddə. Bəli, 5 ildən 7 ilə iş düşür. Bu adam bunu belə. Yaxşı, burada 63 yaşında kişiyə, atan yerdə kişiyə sən idarədə denən ki, çıx cəhənnəmə ol, sən kimsən, səni bura, kim buraxıb? Kimə deyib bunu? Anar Qədiməliyev. Kimə deyib? Kinyaz müəllimə. Məktəbin, məktəbin direktoruna. Bu da deyib ki, ay müəllim, mən məktəb direktoruyam, nədər məni kim buraxıb? Sən çox qələt edirsən, təhqir edib. İndi o da canıb baş prokurora da telegrama vurub, şəhər prokuroruna da ərizə yazıb verib. Yaxşı, sən lotusan, deyirəm mən lotuyam. Qotusan, deyirəm mən qotuyam. Sən kimsən elə, sən gəlib deməli Gəncədə belə oyunlar at oynatmalısan, özü də təhsil etsin. Olmuyor. Yaxşı, niyə biz təhsilimizi bugünə salırıq? Mən ona görə büyünləri, üzümü tuturam, canan baş prokurora da, Milli Təhsilçilik Qurumunun rəisi Əli Nağıyevə də, Nazirlər Kabineti Baş Nazir Əli Əsədova da, hamısını üzümü tutub deyirəm. Eyni zamanda bizim keçmiş təhsil naziri, nələ, indiki İqtisadiyyat Naziri Mikail Cabbarova üzümü tutub deyirəm ki, bu barədə çox ciddi tədbir görülməlidir. İndi, amma bunlar, bu iş qalsın bir tərəfə. Allah ölkə batısı Ali Başkomandanın zanına sağlıq versin. Bütün Azərbaycan xalqına bəyandır ki, bu günləri ölkənin xarici siyasətində vəziyyət gərgindir. Bu günləri müharibə təhlükəsidir. Bütün dünya dağılır. Yaxşı prezident nə ilə məşğul olsun? Bununla məşğul olsun, yoxsa Emin Əmrullayev ilə məşğul olsun? Görürsünüz, nə qədər deyilmə, tək mən yox. Bütün minlərlə, on minlərlə müəllim çıxış eləməyinə baxmayaraq, deməyinə baxmayaraq sertifikasiyanı yenə keçirdi. Çünki niyə? Orada bunların xüsusi gəlirləri var. Orada bunların maraqları var. Maraqları da odur ki, bəli, adama sual verirlər. Emin Əmrullayev, sən kimsən ki, öz sənə dəstəyən müəllimi imtihan götürürsən? Sənə dəstəyən müəllimlə imtihan götürürsən? Sən kimsən? Adama sual verərlər. Sən müəllimin üstü qutalıb gəlib 20 ilin 30 ilin müəllimidir. İndi bir dənə yalan bir müəllimdə bir hərf qramatik səhv tapıb deyirsən ki, müəllim, ola bilər müəllimdir. İndi təsadüfən bir dənə hərfi səhv yazıb. Görsən, gəsənlə ədəl elək savadlısansa, bax, mən qorxuram, çəkinmirəm. Birbaşa televiziyadan sənin Emin Əmrullayev yüzünə deyirəm. Gəl mənlə oturaq, ikimiz, oturaq bir dənə inşa yazaq. Görək kim orada hərf səhv buraxır, yoxsa yox. Mən qramatikadan çox güclü bilirəm. Gəl oturaq, yazaq. Gəl oturaq, bax, indi mən danışdığım kimi, sənlə danışaq. Görək sən mənim kimi diksiya ilə danışa bilərsənmi? Qətiyyən yox. Sən mənlə danışanmazsan, gəl səndən savadımızı yoxlayaq. Ola bilər ki, sən də iqtisadçısan. İqtisadı yaxşı, iqtisadiyyatı yaxşı bilərsən. Ay, qardaş, get iqtisadiyyat sahəsini dişlə də. Get nazir ol, nazir babin ol. Nə istəsən ol. Amma sən müəllim olamazsan. Müəllim peşəsi ayrı şeydir. Mətləb müəllim. Müəllim pedagog ayrı şeydir. Büyünləri, pedagog, bütün müəllimlə, şagirdlə, pedagog bir dildə danışmalıdır. Siz bunları bacarmısınız? İndi sizin xəbəriniz var, Anad Qədməliyev deyilir. Deməli, o idarəyə olsa, ora gestapo rejimidir. Heç kimi buraxmır. İndi də bir dənə kağız vurubdur ora. Qəbul otağı. Qəbul günləri. Həftənin bir günü, üçüncü gün qəbul günü. Sən kimsən, hə? Sən, bəs bəlkə sabah sənin yanına şəhid ailəsi gələcək. Doğrudan da gəlirlər. Qəbul eləmir. Deyir, qəbul günüm üçüncü gündür. Sən kimsən, mən başım çıxmır. İndi hələ o gün mənə dedilər ki, təzə bir maliyyə müdür gətirmişdi. Zaman oğlan qoymuşdular. Onunla da yola getmədi.
Məndə indi olan məlumata görə həmin maliyyə müdirinə deyib ki, bilirsən nə var, mən nə desəm onunla oturtduracaqsan, elə işləyəcəksən. O da deyib, mən ondan elə işləyəmərəm. Çox tərbiyəli bir oğlandır. Yanına bir neçə nəfər müəllim gedib, mən onu görməmişəm. Dedilər, ya müəllim, çox tərbiyəli bir oğlandır. Amma bununla yola gedəm mən. Çünki niyə? Bəyək dedim, bunun ağlı özünə, bunun psixoloji durumunda problem var. Bu adam da hətta kabinetdə bax, belə oturur, insanları qəbul edə bilmir. Kabinetdə baxa bilər, sağa, sola, qabağa, dala, gedə-gedə danışır. Bu adam belə bir adamdır. Bu adamın təhsildən anlayışı yoxdur. Yaxşı, səninki yoxdur, yoxdur. Və mavini qoyanda Emin Əmrullayev demədmi ki, abala, yaxşı, müdür maliyyətçidir, bank işçisidir. Bəsən, nədir, onda daha nə qoydur? Deməli, Akses Bankı kötülüklər təhsilə. Ta elə onda elə təhsilin adını qoyun, Gəncə Regional Bank İdarəsi. Adını belə qoyun da. İndi mən hələ nə deyirəm? İndi Daşkəsində təhsil müdürü var idi, bir zaman olan Zavur adında. Atası da bəy tarix müəllimi idi. Hə, bəli. Onu niyə təsdiq eləmədi? Niyə onun özünü qoymadın? Neçə ildə özü də həmin adamın təhsilə müdür, Daşkəsənin icra başçısı, çox... Əhəd Abiyev. Bəli, Əhəd Abiyev həmin adamı mən bilirəm. Təmənnasız qoydu. Təmənnasız təhsilə müdür qoydu. Ki, sabahda olandı, yaxşı olandı və neçə illərdə 10 ilə yaxında marif edirdi. Hazır onun özünü niyə təsdiq eləmədin, anad qədim əliyib. Ora bankiyi göndərdim. Ona görə ki, adam pul vermədi. Çünki pul vermədi, deyə çıxartdı. Söhbə bununla gedirik. Bunlar, və mən ona görə deyirəm ki, siz təsəvvür eləyin ki, imtihanda 50-dən 45 bal toplayanı müsabədə kətirlər, 23-22 bal toplayanı pulunu alıb keçirirlər. Və belə şey olar, və adama deyərlər, maraq nədir? Və marağın olsun da, və adama bunu sual verərlər axı. Ona görə də, mən məqbaq o cümlədə mən, gözünüzün qarşısında, dəfələrlə demişəm, mən bu adam bilir ki, bax, nətər ki, televiziyada danışıram, bu adam bilir ki, mən haqsızlığı qəbul eləmirəm, mən sözümü deyirəm və indən sonra da deyəcəm. Ona görə də məni sifarişlə qərəzli şəkildə mən valiyyə müəllimi çıxartdı. Çünki biz də bacara bilmirdik. Biz sözümüzü deyirik. İndi mən də deyirəm ki, mən ölənə qədər əsəyməyəcəm. Seremonu dünya dağılsa da mən cənab prezidentlə görüşəcəm. Haçansa görüşəcəm. Mən cənab prezidentə mən yalan sata bilmərəm. Mən dövlətə dövlətçiliyə xidmət eləmişəm və bugün dedirəm. Mən bunu deməliyəm ki, cənab prezident hər şeydən hali olsun. Mən nəyə görə çıxmalıyam? Niyə görə? Bunu mənə deməlidir. İndi sizə bir şey deyim. Hamı çalışır ki, cənab prezidenti aldatsın. İndi o günləri sizə bir dənə də misal deyim. Yenə Azərbaycan Partiyasının idarə heyətinə zəng eləmişəm. Orada deməli, bir nəfər qadın, Ramil adında. Bir nəfər qadın telefonu götürür. Deyir, amma qızım, bəs sizə iki dənə məktub yazmışam. Bəs nəyə görə cavab vermişsiniz? Bəs sizin məktubunuzu biz təhsil nazirinə yönəlmişik. Deyirəm, niyə? Və mən orada yazıram ki, niyə məni çıxardıb, Bəhram İmranovu saxlayırsınız? Və siz sual vermədiniz mi, niyə? Deyir ki, biz təhsil nazirinə ixtiyarımız yoxdur elə sual verməyə. Təhsil nazirinə bizim nə hüququmuz çatır? Dedim, ona danışaq nə hüququmuz çatır. Və onda siz Yeni Azərbaycan Partiyası kimi və də özü də neçə 30 ilin yapın sədri və nətər olur mənim hüquqlarımı müdafiə eləmirsən sən, sən ona sual verəmirsən, deyir, yox, bizim ona ixtiyarımız yoxdur, hüququmuz çatmır. Və nətər yaxşı? Mən məlim, son olaraq artıq müsahibənin sonuna gəlir. Yəni, bu, ümumiyyətlə, bu qaldırılan məsələlərin o bir məsələ var, deyir, ittiham eləmək çətindir, amma hansısa problemin həlli problemdir. Yəni, bu problemin kökündən ümumiyyətlə bunu necə həll etməmiz? Mən deyim, bunun bircə dənə kökü budur ki, bax, mən bunu ürəkdən istini qəlbən deyirəm. Bunun kökü odur ki, əvvələn bunun, mən sizə bunu dəqiq deyirəm. Dövlət rəhbərinin bundan xəbəri yoxdur. Mən sizə inandırım ki, dövlət rəhbəri o hara geçir Heydər Əliyevin oğludur. Allah Heydər Əliyevə də bugünkü gündə rəhmət eləsin. Bu günləri Temboli prokuror günüdür, prokurorluq günüdür.
keçə bayramlardır. Ama bu gün de deyirəm. Kamran Əliyev deyilsin. Bu gün burada bunu deyirəm. Mən isə deyirəm ki, İlham Əliyev bunu bilsə, bir gün Emin Əmrullayevi o vəzifədə saxlamaz. Emin Əmrullayev getməsə, bu təsir düzələsi deyil. Bu, bax, o sertifikasiyada boş şeydir. Bəhanədir. Bunu mən birbaşa deyirəm. Məni mütləq prezident administrasiyasında Nuriyev Samir qəbul eləməlidir. Ya Fərəh xanım qəbul eləməlidir. Ya Zeynal Nağdəliyev qəbul eləməlidir. Ya başnazir Ələsadov qəbul eləməlidir. Özləri. Ya Əli Nağıyev qəbul eləməlidir. Ya məni prezidentdən görüşdürməlidirlər. Mən faktlarla qoyum ortaya və bugün deyim ki, bəli, Azərbaycan təhsili bərbat gündədir, uçurumdadır. O uçurumdan Azərbaycan təhsilini çıxartmaq lazımdır. Fikirləşməliyik ki, hamımızın nəvələrimiz var, nəvə nəsillər var. Sabahları bu bir bəladır, elə bil ki, bir yaradır. Çüftü xalqın içinə, millətin içinə bir yara kimi. Bu yaranı qutarmaq lazımdır, kəsib atmaq lazımdır. Başqa yolu yoxdur, məddəb məlim. Ona görə bağışlayın, yenə sizə əziyyət veririm, vaxtınızı alıram. Mən bircə onu bilirəm ki, yaxın gələcəkdə də onu gözləyirəm ki, deməli, bir nömrəli məktəbə görə, 44 nömrəli məktəbə görə, ümumi Gəncədə rüşvət xorluğuna görə, Anar Qərməliyev ciddi cəhlə cəzalandırmalı və tədil olaraq hələ nağdı təhsildən uzaqlaşmalıdır. Ha kişi, Qarabağa qoyduqları da həkimdir. Bir iş olur, həkimdən gətirib mari müdür olur. Demədə, müəllimi də aparın, baş həkim qoyun da. Qoruzlavaddel qoyun da. Səhiyyə müdür qoyun. Və belə şey olmaz axın. Ona görə mən deyirəm ki, bugünləri... Bəlkə onlar o kəsib atmağa görə onu qoyublar. Ola ki, sən yaxşı kəsə bilirsin. Bəli, bəli, halaldır sizə. Bəli, bir adam ki, həkim ola, özdə hərbidə. Hərbi həkim, polkovnik, indi Qarabağda təhsilin müdürüdür. Özdə regional təhsilin müdürüdür. Bu nə deməkdir? Bugünləri bunların bu hərəkətləri təhsilə söhüşdür. Millətə söhüşdür. Xalqa söhüşdür. Xalqa təhqirdir. Müəllimləri öldürməkdir. Müəllimləri alçatmaqdır. Müəllimləri biabır etməkdir. Vallah, billah bunu hamı eşitsin. Mən sərf söz demirəm. Emin Əmrullayev tezliklə cəzasını almalıdır. Amma Emindən qabaq Anar Qədməliyev bu vəzifədən kənarlaşdırılmalıdır. Biz sizə təşəkkür edirəm, mənim bizimlə həm söhbət olub, problemlər barədə bizə ətraflı məlumat verdiniz. Dəyərli vətənlər, sizdən tək xahişim, bəyənim, paylaşım və mülkiyyətdə gizlin qalacaq bir şey qalmasın. Eyni zamanda kanalımıza abunə olmayan bəylər və xanımlar, bizə yeganə köməyiniz olan abunə işində bizə yardımcı olun ki, başladığımız yolu yarımçıq qoymayaq.